gören boyda isə malqara uğurlayan şəxslər saxlanılıb. Onlar uğurladıqları malqaranı başqa rayonlarda satıblar. Xocalı polisi gören boyda malqara uğurlarını tutub. Saxlanılan Kəlbəcər sakini Arzu Məhərrəmov ve Xocalı sakini İlkin Abuşov rayonun Meşəli kəndində müxtəlif vaxtlarda 18 evden uğurluq etdiklerini itiraf ediblər. Qaçırdıqları 15 malqara ve 22 rəst atı daha sonra digər rayonlara apararaq satıblar. Bütün ki mənim sahibsizdir deyə bu atlardan tutub gətirirdim, məsələn, uğurluq məqsədilə ilcətdən ip götürürdüm, bir uzun 20 metr, 15 metr uzunluğunda özümle tuz götürürdüm, biraz da arpa götürürdüm. Yerde tələ quraraq atları tələ ilə tutmuşam və gendirmişam bayraq meydanın yanında, oradan da tanıdığım ilkin adlı şəxsə zəng vurmuşam, bazara getdiyimizi bildirmişam. Demək ki, aparmışıq bazara, məsələn, yolun qiymətdə, məsələn, 60 manatsa mənim, mən dəfələrlə onu artıq vermişəm ki, gələk gələk. Gəlmişəm, buna tuz gətirmişəm və məndən çatı istədi, mənimlə maşınımı həmişə çatı olur. Hemen uzun çatı vermişim buna, 3 yere bölüb hemen çatını. Özü başından tutup, ben de arkasına arasına vurmuşum, dana minik maşına, getmişik bazara. Ağlaş bazarını çatmışım, 80 manat, 80 manat. Ağlaş bazarını indirə kimi yazılır, 80 manat. Hər iki şəxs istintaqa təhvil verilib, 10 vətəndaşa dəyən ziyan ödətdirilib. Onların digər analoji cinayətlər törətməsi istisna olunmadığından araşdırmalar davam etdirilir.